günü mən əziyyət çəkirəm. Baxın, yeni paltar gəldi. Bax, bütün gün ayaq üstə. Qrija tutur, gedirəm, jirazdivakıya, oxalayıram, çıxıram. Əyri ayağım lap dəyir bu kablokun üstündə. Az nə edir həci mən pul xərcləyir? Həci türküdür, həci çox bilir. Bax, o nəzərdə tutduğumuz həcilər. Həci, paxlavanı həci aldı, iPhone-u deyir həci aldı. Maşını həci aldı. Az sən başına bir maşın sürürəm ki, bir böyrü yoxdur. Şunu həciyin başına ki, o nətər qıyır mənim elə maşın sürməyimə. Hə? Yox, mən boşansam, siz gəlib adı mənə yaxsınız, yanmaram. Ərim oğlu utanmırsınız. İki uşağım, evdə anam, deyirsən həciyin şotuna paxlava yiyirsən. Az sən nə qədər namussuz, qeyrətsiz adam olasan ki, gəlib bu şəhəri böhtanı mənə atasan. Az ayıb deyil, Allahınızdan utanın. Böyütdüyün övladından utan. Sən bilirsən, mən qəlbimi qırdığın üçün mən hər yastığa baş qoyanda səni mən Allahıma şikayət edirəm. İnanmırsan cənnət cəhənnəmi, Qurana and olsun. Ay bacı, bəs nə işləyim, qurban olum, harada gedim işləyim? Bişirdim nə bacı, 8 il tutab bişirdim, belə pis çıxmasın, namuslu qadın deyirdilər. 3 ildir mənə deyirlər namussuz. Bütün boşananları sən yoldan çıxartmışsan, Bakıda bütün açıq-saçıq geyinənlərin hamısını sən. Bacı, mən də tənqid edirdim bir ara. Mən də deyirdim ki, nötər yanı, yaxşı kişi nötər arvadına qoyar. Sonra oturub düşündüm ki, bu yaxşı kişi demir ki, ailələr bu günləri nə üstündə boşanır? Çox ailələrdə niyə söz söhbətlər olur? Bax, bu günləri çatışmamazlıqdan. Qadın onu istəyir, ərdə deyir, olmaz. Bu dəqiqə mənim elə bir ətrafımda qadınlar var ki, deyir, ərim məni paltarı bir alanda gizlincə alıram ki, ərim görməsin. Mən onu eləmərəm. Bu gün mən evə pul gətirirəm deyirəmsə, mən ərimin qabağında kişilik eləyə bilmərəm, həyatı boyu eləmərəm. Çünki mən evə nə qədər pul gətirsəm də, kişinin o nəfəsi evdə yoxdursa, Allah yenə də deyir, amma bütün dünyasını dəyişənlərə rəhmət eləsin. Yəni, bu gün mən ərimin üzünə vurmaram ki, bu gün bax mən qazanıb gətirirəm. Yox, onun da özünə görə təqaüd alır. Amma mən onun hələ indiyə qədər son 6 ayda qorxdum səndən, qorxmanam olsun. Hələ mən indiyə qədər 6 ayda, son bax bu 6 ayda mən hələ onun təqaüdündən bir qəpik pul xərcləməmişəm. Çünki mən istəmirəm də qurban olur. Mən neyimə lazımdır? Onun dəvəsi, dərmanı ancaq onun özün görür. Mənə nə olub ki, bacı, qurban olur? Niyə Azərbaycan qadınlarını aşağılayırsınız? Geyimin altından yazırlar, ayağı əyri, əydimçə. Çubuğunu bura gətirənin başına. Niyə elə deyirsən? Əynimdə fakt görüb bəyənirsən axı, bacı. Atırsan ki, bundan var, niyə qəbullana bilmirsən? Bax, bacı, burada məni söyüb təhqir eləyənlərə deyə sözüm. Nə istəyirsiniz məndən? Maraqlıdır, necə bir olmağımı istəyirsiniz? Hə, ərimin əl-ayağı yoxdur, oturum yanında. Az Ruslan yeganə var, qızı yıxdı, sürüdüzü, gölçək də qızdır. Oturur əri ilə bütün günü, 2 qızları da oldu. Vallahi o qıza halal olsun. Bu günləri Ruslanın boyu bu boydadır, yeganə maşallah bizi kimi qızdır da, 50 ayaqlı, gözəl gölçək qızdır. Halal olsun o qıza. Hələ mən özüm də böyük ürəyin sahibiyəm ki, mən elə oğlanla bu gün gəlib ailə qurmuşam. Heç qadının eləmədiyini mən eləmişəm. Halal xoş olsun. Bugünkü gündə mən sizin məni primer çəkdiyiniz ailələr kimi ola bilmərəm. Mən bu gün canını açıb xahiş edirəm, mən ərimin əl-ayağı yoxdur. Mənə pul atın, gedim qatıq alım, mənə pul atın, paxlava alım. Mənə pul atın, bu gün gedim McDonald's-da, nə olar? İzləyicilərim var. Bir vaxtlar oldu da, dayımda şükür Allaha özün... İzləyicilərim var, belə sağ olsunlar. Mənim uşaqlarıma hörmət edirlər, hədiyyələrini alırlar, göndərirlər. Amma çox sağ olsunlar. Mən onu eləmərəm. Bacı, Allah mənə boy verib, əl verib, ayaq verib. Bu gün mənim ərimin əl-ayağı yoxdursa, sizin dilinizdə, kommentdə yazır. Bu şişəs üçün belə bəzənmir. Görürsən, bu şişəslə yatır durur. Ayıbdır. Ayıbdır. Heç o dilə yaraşan sözdür. Neyim? Yatdığım yerdə də çəkim sizə paylaşım. Ərimlə necə yatıp dururam. Çox ayıb olsun sizə, valla. Görürsən, bu ərinə görə özün yıxdırdı. Kimə görə özün yıxdırdı? Nə oldu, bay bacı? Ərsiz qadınlar qadındır, yaşamalı deyirlər onda. Heç bir ölən 40 gün saxlayırsınız ölünün yasını. 40 gündən sonra hər kəs, çünki həyat sizdən bunu tələb edir. O ölü gedəndə arxası ilə sizə əmanət qoyur. O əmanətdən ötürü dözüb yaşamalısınız. Başa düşürsünüz ya, yox. Mən bu günləri, bu platformada canlı açıb deyə bilmərəm. Mənə 1 manat pul atın, mənim ərimin əl-ayağı yoxdur. Mənə nə olub ki? Mən İlnura gələndə bilirdim də İlnurun əl-ayağı yoxdur. Mən kimsə məcbur verməyib ki, mən İlnura gələndə İlnur kiraya qalırdı. Mən İlnurla
ailə quranda mən heç kim mənə ailə verməyib Elnura. Mən özüm öz ayaqlarımla Elnura qulluqçu gəlmişəm, baxıcı olmuşam. Sonra mən ona sual vermişəm, niyə evlənmirsən? Bax belə olub ha söhbət. Ölməyib, ölməmişəm, şahidim də var. Deyir ki, mənim anam hansı qapıya elçi gedir, deyirlər oğlun şikəstir, sən kim qız verər. Mən ondan o sözünə görə ailə qurmuşam, 2 il nəslimə Elnura görə xətt çəkmişəm üstündən. Bu gün siz gəlib bu qadına pozğun deyirsiniz. Adama sən neynəyələr, tutub ağzını cırarlar ki, pozğun dediyin qadını sənlə getmişdi. Sənlə getmişdi bəyəm. Yağı qoyun qırarlar kızı. Hə? Yağı qoyun qırarlar. Neyini çoyaqsa qalıb da orada. Ayana, başka şəkildə də. Barışdın nəsli. Əlbəttə ki, 2 uşağım var. Nəslin barışmayıb neynəyəcək ki? Kimə verəcəkdi ki, nəslini mən alıb hansı piyanistə, narkomana verəcəkdi, 50 ayaqlıya. Sabah da boşanıb gəlib oturacaqdım yanlarında. Mən onlara elə dərs keçdim ki, dedim mən 50 ayaqlıya gedərdim. Onlar da belə deyəcək düz boşan, dedilər yox. Dedim elə gəlmişəm də, nə olub ki? Nə olar ki? Mənim onun qabağına bir çay qoymağım sizin bütün xətadan, bəladan Allah qorumaq deməkdir. Elə bir siz mən az iş görürəm. Keçən dəfə biri burada mənim lağa qoyucu bu idmana gedir, əzələsinə bax. Deyirəm ki, bu hamısı ağır götürməkdəndir. Barmaqlarım əyilib 8 il qutab pişirməkdən. Bax, oxula gör nə günə qoyur. Siz estetikli doğulmusunuz anadan gəlmə. Hələ nəyə gülürəm bacı? Can anam, can anam. Tamam, gəlirəm. Hələ bacı nəyə gülürəm? Bu belə videolar paylaşıram, altdan köhnə şəkillərimi şey deyirlər. Hə, dəhşət daha. Hərdə güneyiniz nə olacaq ki? Hələ mən qadın olaraq dünyaya gəlmişdim, qadın kimi də davam edirəm. Bir var baxımsız qadın, bir var baxımlı qadın. Allah da mənə belə yolumu çəkib. İndi neyim, mən platformaya başqa cür gəlməmişəm də, qutabçı kimi gəlmişəm. Nə olar ki, qutabçı? Hə, nə olar, qutabçı? Qutabçı dörsənsən. Valla mən bu adla fəxr edirəm. Bu mənim bir ömürlük çörəyimdir. Əlimin zəhmətidir. Az qadın var, 100 yaşı var, bir yuxa aça bilmir. Gəlsin məndən çıxsın duelə, 1 saata 500 lira yuxa açın verim ona. Bu sosial olmasa, bu mağazalar məni işdən çıxartsa, mən ömür boyu qorxmaram. Çünki mən güclü qadınam. Ki, sizlə mübarizə aparıram, pislərə aiddir. Yaxşı, ağlayıram, pul atın, evimin kirayəsi verim. 1 saatdan sonra pul atın, evə ərzaq alım. Niyə almalıdır? Uşaq sən məcbur eləmişdi, mən doğmazdım. Birini doğmusan, ikincini doğma. Niyə doğursan adama deyərlər? Doğma, doğma, qoru özünü, doğma. Sən kimisə borcu var bəyəm, hamı əziyyətlə qazanır. 1 ataram, 2 ataram. Doğma. Get işdə, əlin, ayağın mən qədər də yoxsan az. İşdə, get işdə. Əlsiz, ayaqsız əri evdə qoyuram, uşaq kimi görüntülü yığıram. Girmədin ayaq yoluna, yox, gözdə gəlirəm. Gir ayaq yoluna gəlirəm. Nərmin qoyur, maşının belinə gəldi, çıxartdı hamam. Bəs mən necə qazanıram ki? Çıqqılan, makyaj elədi, qutardı. Qırd toyuq balasının üstündən durar hava alanda, çəpərin dibində eşələniyər qutquş tapar ha. Eyni burada mənə söyləyənlər, bax sizə aid da o sözüm. Həyatımda kimisə axtarırsınız, hələ axtara-axtara da qalacaqsınız. Yaxşı? Hələ axtara-axtara da qalacaqsınız, inanın Allaha. O birisində çocuğun içine qarışdır. Yox, mən uşağı mən məcbur eləməyib onu dünyaya gətir. Yox, mən özüm istəmişəm, özüm dünyaya gətir. Bilirəm ki, mən kirəniyə baxa biləcəm. Mənim 30 yaşım var. Sən nə bilsən ki, mənim ürəyim istəyir uşaq dünyaya. Çünki gətirə bilmərəm. Raskodu var, onun xərci var. 1-ci sinifə gedir o. Mənim yoldaşım bu vəziyyətdə. Всё. Vemer estetikə getmişəm. Gülsüm Əliyeva botoks eləyib mənim üzümü. Mamanı aparmışam. Anasını da özünü oxşadacaq. Hə, 60 yaşında anamı özündən aparacam, modellik eləsin. Mama, niyə geyinərsən də səndə? Çit pijamalar, zatlar var ya orada. Gülsüm doktora İzəyevrovla, klinikanın rəhbəridir bacı. Yoxdur Gülsüm doktor. 5 ildir mən Gülsüm doktoru tanıyıram. Vüsal müəllimlə gəlib mənim obyektimdə qutabıyıb. Zeyrov, onun dalında kimdir dayanan? Ora kimdən gəlir, gedir? Onun botoksun pulun kim verir? Deyir, ay xanım, mən klinika rəhbəriyəm, mən həkiməm, mən Nərmini illərdir. Gülsümün də başına dönərəm, deyə sənin əlim. Nə olsa Gülsüm doktor uşaq deyil, ay bacı, abırlı, həyalı qadındır. Bu beni maraqlıdır, beni ağırdır. Sən deyir, o niyə üzünü botoks eləyirsən? Ay bacı, nə evə lazımdır? Bacarana can qurban. Eləyir, yaxşı eləyir.
Niyə bəs zəy vurub soruşursan, Nərminin üzünə neynəmsən dəyişilib? Bacı, nə yiyirlər? Şəklimi tutub çəkib aparır, qoy Gülsüm doktorun qabağına ki, nə qədər pul istəyirsən verirəm, mənim Nərminə oxşam. Bacı, Aynur Dəmirova Qurana and olsun deyirəm, getdim dişimə implant əkdirməyə. Dedi Nərmin, bu pasiyent səndən gəldi. Dedi, mama, davleniya qalxar, ehtiyatda ol, qurban olaram, gecə-gecə başıma bəla açma, onsuz da bir dəqiqə yiyirlər əlməyağımı. Bazı Aynur doktora gedib sən nə deyib? Deyib nə qədər pul istəyirsən, mənim Nərminin dişi kimi elə. Deməli, İki qaşındırırsın, onu qarışdırdım. deməli bacı, mənə canlıda vermiş gün. Mən gülürmüşəm, bu da mənim götürüb şəklimi çəkilmiş, aparıb Aynur'a deyib ki, məni Nərmin kimi elə. Güləndə Nərminə oxşuyum. Bax, burana and olsun. Yuxa pişirib satırsan, hə nə olar ki? Evində yemək pişirmək bəyəm, nə? Siz elə evdən oturub dilənməyi gözləyirsiniz məndən. Yox, eləmərəm onu. Narahat olmayın. Ölərəm də mən burada demərəm mənə platım. Biri də xalqımdır, sığınaram xalqıma. Amma düşmən sevindirmərəm. Qoyur, baxır, narahat olma. Çox sağ olun, necəsiz? Təşəkkürlər. Paxıllar çox da boş verin. Prosedurlarım Vemir Estetik, Gülsüm Əliyeva. Dırı gül yazın, dırı gül. Instagramda paylaşacağım story'də. Bütün prosedurlarım ona məxsusdur. Bir dənə axırıncı da dodağımda Gülsüm doktor ölçədə yox idi. Dodağımın biraz anatom məndə biraz mən yüngül infarkt keçirmişəm əsəblə bağlı sağ tərəfimdən. Biraz dodağımda şişkinlik vardı, onu kəsirəm. Kəsirə də mənim ürəyimdir. Çox sağ olun, necəsiz? Səhifənin adı nə? Dırı gül. Qaşın tük effektidir, yox. Tirnovanın geli ilə yuxarı qaldırmışam. Sadəcə 2 ayda aldırıb üstünü qayçılatdırmıram. Əleyküm salam, sağ olun, siz necəsiz? Kıs, dirsəyi çək. Yox, paxlava bişirir. Səhifən. Mənim Elnur Nərmin 154 minlik ailə. İflit. Paxlavanı çək baxaq. Çəkirəm. Çox səhər paraliz keçirmişəm. Hə, 2 il bundan qabaq hardasa. Hələ indiyin özünə qədər boynumun dalından o ağrını hiss edirəm. Sən Allah bacı, yəni qoy paxlavamız pişsin, ye. Hə. Mama, sənin prosedurun vaxtı da. Hə, 14 gün keçib. Sən də özümü oxşadıram. Hə, belə. Ay Aytac, qadoyalım, ay Aytac. Dedim, axı 5 dəqiqə qoşul bu canlıya, nə olar ay bacı? Zehin bədən, mənə deyirlər zehin bədən nədir ki, Nərmin? Dietasız, kofesiz adam arıqladır. Nə olar, bir gəl sən də haqq şahidisən də öz dilindən eşitsin bu kütləsən. Çox sağ olun, necəsiz? Bilmirəm, ısırğanız qızıldı, yox ürəyim. Türkiyədən hədiyyə göndəriblər. Nəyinizdə paxlava pişirirsiniz? Bizim heç nəyimiz. Qardaşım evlənir, qardaşım. Az yox, qardaşım yoxdur, bəli. Elə-belə də alından xoşdur. Bir də paxlavanın şurası 18 manat var. Tərəziyə 3 dənə qoyur, ağırlıqdan 18 manat gəlir. Qaşınız əkilmədi, xeyr xanım. Qaşım öz qaşımdır. Sadəcə Tirnovanın geli ilə yuxarı daramışam. Altına nə inciliyinə? Sən sürülər evcilini alırsan. Aytac, nə olar 5 dəqiqə qoşul heç olmazsa? Qardaşıma dedə, nə olar? Çox yox, 5 dəqiqə qoşul Aytac. Allah haqqı hər kəsə maraqlı deyil. Mənə deyirlər ki, bir aydır rəfiqəm zehin bədənə qoşulub. Necə olur? Dietasız rəfiqəmi 9 kilo çəkidən azad elədi. Bax, Qurana and olsun, aytınız çoxdur. Niyə pis deyirsiniz? Heç kimi pis deməyə haqqı yoxdur, heç kimi. İşimdən xoşum gəlməyib, o başqa məsələ. Həmin bu travel sərrəsini qoşum, yoxsa zehin bədən səni? Sən atmamısan axı mənə, yoldaşın istəyə atıb. Necə qoşulaq? Zehin və bədən. Baxın, səhifədə əlaqə nömrəsi qeyd olunub. Düz oxumadım, doğrudan. Zehin bədən mənə istəyə atmayıb, ay qardaş. Atmayıb zehin bədən. Atmamısan, ay zehin bədən. At sonra, bacı qurban. Okey, bildim. Sırğanı göstər, xanım. Sırğanı dedim, axı səhifəsini etiketləmişəm. Təşəkkürlər, siz necəsiz? Atmamısan. Bildim, Aytac, satdı mənə, ürəyim, əziyyət çəkmə, bildim, anladım. Onsuz da mən həmişə qardaşımı səhifəmdə blok eləmişəm. Kökəlmədi, xeyr, xanım. Necə qoşulaq? Zehin və bədən, baxın qoşdum. Bəli, xanım. Xanımın şəxsən dilindən. Salam. Əleykümə salam, xoş gəldin. Səsim gəlir.